Kəlbəcər Laçın rayonlarında hərbi əhmiyyətli yollar çəkilir və bu yolların ümumi uzunluğu 700 kilometrə qədərdir. Çünki orada yol olmayıb. Sərhədə gedən deməli istiqamətdə yol olmayıb. Və orada qar may ayında əriyib. İndi qış gələnə qədər, qış da nədir? Oktyabr ayında gələcək. Və oktyabr ayına qədər biz orada nə qədər yol çəkməliyik və eləyirik. Bu böyük miqyaslı işdir. Bu mətbuatda çox da işıqlandırılmır, təbiidir. Amma strateji nöqteyi nəzərdən və sərhəddə öz mövqelərini möhkəmləndirmək nöqteyi nəzərdən bu yolların çox böyük əhmiyyəti vardır.